Kvadrat tənliyi mövzusundan maraqlı bir sualın həllinə baxaq. Verilmiş kvadrat tənliyin kökləri x1 və x2-dir. Belə bir bərabərlik verilib və buna əsasən m-in qiymətini tapmalıyıq. İlk öncə bu ifadəni sadələşdirək. Ortaq məxrəcə gətirsək, x1, x2 üstəgəl x1 bölünsün x2 bərabər olur 2-yə. x1, x2 üstəgəl x1 bərabərdir 2x2-yə. x1 vurulsun x2-nin qiymətini şərtə baxanda təyin etmək olar. 3-cü əmsala bərabərdir. Deməli, x1-i də sağ tərəfə atıb yazsaq, 2x2 çıxılsın x1 bərabər olur 5m-ə. Digər tərəfdən biz x2 üstəgəl x1-in qiymətini də təyin edə bilərik. Bu da əks işarə ilə 2-ci əmsala bərabər olur, yəni m-ə. İndi bu iki bərabərliyi tənliklər sistemi şəklində yazıb həll eləyək. Tərəf-tərəfə toplasaq, bunlar islah olur. 3x2 bərabərdir 6m, x2-nin qiyməti olur 2m. x1-in qiyməti olur m çıxılsın 2m, yəni -m. Daha sonra tapdığımız bu köklərin hasilini hesablayaq. -m vurulsun 2m bərabərdir 5m-ə. 2m kvadratı üstəgəl 5m bərabərdir 0. M-i mütərizə xaricdən çıxardaq. 2m üstəgəl 5 bərabər olur 0. Buradan m-in qiymətini təyin edə bilərik. M bərabərdir 0 və -2,5. M-in qiyməti 0 ola bilməz. Çünki əgər 0 olsa, x kvadratı bərabər olur 0-a, x-in yeganə qiyməti, yəni bu tənliyin yeganə kökü 0 olur. 0 isə burada ödənmir. Deməli, m-in qiyməti olur -2,5. Doğru cavab D variantı.